Milli Məclisin İqtisadi, Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugün keçirilən iclasında müzakirəyə çıxarılan vergi məcəlləsinə bir sıra dəyişiklik edilib. Belə ki, Azərbaycana elektrik mühərriki ilə işləyən avtomobillərin satışı əlavə dəyər vergisindən azad edilir. Qeyd edək ki, indiyənədək elektrik mühərriki ilə işləyən avtomobillərin idxalı əlavə dəyər vergisindən azad idi. Bundan sonra elektrik mühərriki ilə işləyən avtomobillərin idxalı ilə yanaşı satışı da əlavə dəyər vergisindən azad edilir. Həmçinin layihəyə əsasən mühərrikin həcmi 3000 kub santimetrdən çox və istehsal tarixi 3 ildən artıq olan minik avtomobillərinə fərqli daha yüksək aksiz dərəcələri tətbiq olunacaq. İclasda siqaretə tətbiq olunan aksiz dərəcəsi artırılması ilə bağlı dəyişiklik əksini tapıb. Layihəyə əsasən tütündən hazırlanan siqaretlər və onun əvəz edicilərinin 1000 ədədinə tətbiq olunan 35 manat aksiz dərəcəsi 38,5 manata qaldırılır. Eyni zamanda qızdırılma nəticəsində istehlak edilən tütün və tütün məhsullarının 1000 ədədinə tətbiq olunan 12,9 manat aksiz dərəcəsinin 14 manat qaldırılması təklif olunur. Layihəyə əsasən tütün əvəzləyicilərinin hər kiloqramına 30 manat. Birdəfəli istifadə üçün elektron siqaret, qəlyan və onların əvəz edicilərinin hər bir ədədinə isə 0,25 manat aksiz dərəcəsi tətbiq olunur. Həmçinin içməli spirt, araq, likör və konyakın aksiz dərəcələri artırılaraq hər litrinə tətbiq olunan aksiz dərəcəsi 3,2 manatdan 4 manata qaldırılır. Daha bir dəyişikliyə əsasən vətən müharibəsində şəhid olmuş şəxslərin ailə üzvlərinə və aparılan hərbi əməliyyatlar nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara və mülki şəxslərə verilən maddi yardımın 10.000 manata dək olan hissəsinin gəlir vergisindən azad olunması nəzərdə tutulur. Eyni zamanda vətən müharibəsində şəhid olmuş və ya yaralanmış şəxslərin banklara və digər kredit təşkilatlarına olan borclarının silinməsindən əldə olunan gəlir vergisindən azad ediləcək. Ölkə daxilində və xaricində müalicə xərcləri ilə bağlı da yeni güzəştlər müəyyənləşir. Ölkə daxilində müalicə haqlarını, o cümlədən cərrahi əməliyyatının haqqını ödəmək üçün maddi yardımın birdəfəli müavinətinin dəyərinin 10.000 manata dək olan hissəsi, xaricdə müalicə haqlarını, o cümlədən cərrahi əməliyyatının haqqını ödəmək üçün maddi yardımın birdəfəli müavinətinin dəyərinin 40.000 manata dək olan hissəsi gəlir vergisindən azad olunacaq.